Bildiyiniz kimi Azərbaycan Respublikasının Səhiyyə Naziri Oxtay Şirəliyev məni məhkəməyə veribdir və güya mən ona şər böhtan atıram. Təbii ki, bunların hamısı absurd ittihamlardır. Səhiyyədə hansı vəziyyətdə olduğunu bu sübutlarla mən sübuta yetirəcəm ki, səhiyyədə vəziyyət nə yerdədir. Birinci gün... Gəl, keçin. Polislər də deyə sənə imkan verimlə, orada keçin. Səhiyyədən itirə verirsin. Keçin. Artıq suallar vermir uşağa. Birinci gün saat 11-ə qaldı. Babək Pənov hələ ki bir necə olacağı haqqında məlumat vermədi. Yəqin ki, birinci gün saat 11-də biləcəyik ki, məhkəmə çəkişməsi olacaq ya yox. Ümumiyyətlə, yenə də deyirəm, mən nə demişəmsə, hamısını faktlara əsaslanmışam. Mənim əlimdə kifayət qədər videolar var. Buna əlavə də, ümumiyyətlə, kim istəsə girib sosial şəbəkələrdə yazsa ki, Azərbaycan Respublikasının səhiyyəsində rüşvət, korrupsiya, ölüm halları, kifayət qədər videolar gələr çıxar qarşımıza. Ona görə də mən haqlıyam, hesab edirəm ki, haqq olan yolda gedəcəm, davam edəcəm. Amma bir şeydən təsvir edəm ki, mənim anam bu dəqiqə hal-hazırda qan üstündə can verir və o hal-hazırda reanimasiyadadır. Və mən çox təəssüf ki, Oxtay Şirəliyevin məhkəmələrində gəlib burada nə isə anlatmaq məcburiyyətinə qaldım. Təşəkkür edirəm hamınıza. Birinci gün saat 11-də. Dağılışım ya buradan dağılışım.